Azərbaycan iqtisadi inkişafına, Azərbaycanda həyata keçiriləcək islahatların, gedən islahatların üstünə kölgə salmaqdan ötərin ayrılmış yerdə, müəyyən olunmuş yerdə deyil, tamamilə Bakının başqa bir yerində xalqla polis arasında qarşıdurmağa cəhd göstəriblər. Bu və digər şəkildə Azərbaycan Respublikası sərbəst toplaşmaq azadlığı haqqında qanun 10-a qədər maddəsini və Azərbaycan Respublikasının konstitusiyasını pozublar. Yaxşı, o vaxt çıxırdıq 100 minlər imperiyadan azad olmaq deyirdik. İndi nədən azad olmaq istəyirik? Dava nədir? Hə, sən get, mən oturum yerinə. Özləri də bilir, oturub idarə edə bilməzlər. Bunlar Azərbaycan Respublikasının prezidentinin islahatlarına zərbə vurmaq niyyətində olmuşdular. Bu da alınmayacaq. Ona görə ki, Azərbaycan xalqı cənab prezidentlə bir istiqamətdə həm fəaliyyət göstərir, həm nəfəs alır. Əziz dostlar, hesab eləyirəm ki, biz hamımız bu hadisələri seyr edərək başa düşdük ki, Azərbaycan Respublikasının prezidentinin apardığı siyasət xalqın siyasətidir. Heç kim, heç vaxt bunun qarşısını ala bilməz. Azərbaycan oktyabrın 26-sı, 25-i, 26-sında qoşulmama hərəkatının zirvə görüşünü təşkil edir. Vacib idi mi belə bir vəziyyətdə siz 28 may metrosunun yanında qarışıqlıq yaradasınız? Nədir məqsədiniz? Yəni, Azərbaycan vətəndaşı öz dövlətinə, dövlətçiliyinə qarşı, Vahid müəllim, bu qədər mi asi kəsilə bilər? Hər bir Azərbaycan vətəndaşı tək başına və digərləri bir də sakit toplaşmaq azadlığı keçirə bilər. Amma şərtlər var axı. Ülkü və siyasi hüquqlar haqqında paktı 92-ci ildə prezident olan Əbülfəz Elçibəy imzalayıb Helsinki şəhərində. Əli Kərimli, bunu sizin sevgi bəslədiyiniz, əlbəttə dırnaq içində siz ona da xəyanət eləmişsiniz elə vaxtı ilə. Necə ona xəyanət eləmişsinizsə, dövlətə də, dövlətçilə də xəyanətiniz bu ində davam edir. Siz qəbul eləyir, sizin iqtidarınız qəbul eləyir bunu. Ki, hansı hallarda məhdudiyyətlər, deməli, mümkündür. Və siz bilə-bilə ki, Azərbaycan qanunvericiliyində birbaşa göstəriş var ki, metronun 200 metr ərazisində, yaxınlığında bu mitingi keçirmək olmaz. Niyə? Çünki o metronun mühafizə zonası adlanır. Bu da qanunda təsdiq olunub. Yoxdur, sənin əgər niyyətin sağlamdırsa, köt bir 10-15 kilometr kənarda keçirdi. Amma niyyət sağlam deyil axı, sən 2 gün, 3 gün, 4 gün ondan əvvəl sosial şəbəkələrdə bəyanat verirsən ki, nəyin bahasını olursa olsa gəlin, biz qarşı durmaya getməliyik, biz hakimiyyətin üzərinə getməliyik. Sən kimsən hakimiyyətin üzərinə gəlmək istəyirsən? Kimsən sən? Deməli, bir qrup adamın belədiyədə şıltaqlığına görə biz milyonlarla insanın hüquqlarını tapdalamalıyıq. Sənin hüququn var, mənim də hüququm var. Sənin toplaşmaq azad hüququn var, mənim də istirahat eləmək hüququm var. Mənim dövlətimi müdafiə eləmək hüququm var. Bəs bu dövlətin hüquq mühafizə orqanı nə eləməlidir? İndi mən baxıram, Avropadan səslər gəlir. Avropa İttifaqından, Avropa Şurasından. Araşdırın, bizə məlumat verin. Əvvəla, bizlə diktə ilə danışmayın. Siz gedin hələ İspaniyada, Berlində, nə bilim, Londonda, Parisdə olan biabırçılıqları, demokratiya adına olan biabırçılıqları araşdırın, sonra bizimlə söhbət eləyərsiniz. Dəfələrlə demişik ki, bizimlə diktə dilində danışmayın. Biz hansı yolu tutduğumuzu özümüz könüllü seçmişik, hara getdiyimizi çox yaxşı bilirik və məsələləri də özümüz aydınlaşdırırıq. Kimin günahına cəzasını alacaq, kimin günahı yoxsa azad olunacaq. Amma Azərbaycan dövlətini, Azərbaycan dövlətçiliyini, İlham Əliyevi göz bəbəyi kimi biz qoruyacağıq. Budur. Ta bu xülyalardan əl çək, nə getdi 92-ci illər? Valla getdi. Heç olmasa bu cavanlara yazığınız gəlsin. Buraxın getsin cəmaat təhsillə, tədrislə məşğul olsun, elmlə məşğul olsun. Onlardan doğrudan da bəlkə gözəl elm adamları çıxacaq. Niyə bunların vaxtını alırsınız? Sən onsuz da hər şeyi itirmirsən, Əli Kərimli. Sənin keçmişin, bugünün, gələcəyin məhv olub.